1948-ci ilin aprelin 7-sində Ümumdünya Səhiyyə Təşkilatı yaranması Ümumdünya Sağlamlıq Günü kimi qeyd edilir. 1950-ci ildən etibarən qeyd olunan bu günün keçirilməsi dünya ictimaiyyətinin diqqətini qlobal miqyasda sağlamlığa dair vacib əhəmiyyət kəsb edən mövzulara yönəltmək üçün imkan yaradır. Azərbaycanın ilk satirik jurnalı olan Molla Nəsrəddinin birinci sayı 1906-cı ildə aprel ayının 7-sində Tiflisdə işıq üzü görür. 1906-1918-ci illərdə Tiflisdə, 1921-ci ildə Təbrizdə, 1922-31-ci illərdə Bakıda nəşr edilib. Redaktor və müəllifi Cəlil Məmmədquluzadə olub. 25 il ərzində 748 nömrəsi çıxıb. Əməkdar incəsənət xadimi, xalq artisti Hacı Xan Məmmədovun xatirə günüdür. O, 1918-ci ildə Dərbənddə doğulub. Hacı Xan Məmmədov musiqimizdə ilk dəfə olaraq kamança və orkestr üçün konsert bəstəliyib. Bir dəqiqə, bütün əllər yaxşıdır musiqili komediyalarına yazın. Həm də gözəl mahnıların müəllifi olan Hacı Xan Məmmədovun 150-dən çox mahnısı görkəmli müğənnilərimizin repertuarında yer alır. Xalq yazıcısı Nasir və publisist Çingiz Abdullayev 1959-cu ildə Bakıda doğulub. Ədəbi fəaliyyətə tələbəlik dövründən başlayıb. Əsərləri müxtəlif xalqların dillərinə tərcümə olunub. Almanya, İrlandiya, Fransa, Rusiyada kütləvi tirajda buraxılıb. 600-dən çox kitabı 27 milyon nüsxədə dünyada yayılıb. Bütün bu kitablar onu siyasi dedektiv janrında yazan ən məsullar müasir yazıcılardan biri kimi tanıdı. Tarix üzrə elmlər doktoru Professor Fərid Ələkbərli 1964-cü ildə anadolu. 2004-cü ildə mənzil qərargahı Parisdə yerləşən Ümumdünya Tibb Tarixi Cəmiyyətinin idarə heyətinin üzvü seçilib. Onun üzərində çalışdığı layihə nəticəsində 29 iyul 2005-ci ildə UNESCO-nun qərarı ilə tarixdə ilk dəfə olaraq Azərbaycana məxsus orta əsr yazılı abidələri UNESCO-nun dünya yaddaşı siyahısına əlavə edilib. 2011-2013-cü illərdə Vatikan arxivlərində Azərbaycan tarixinə aid çoxsaylı sənədlər aşkar edib və onların surətlərini Bakıya gətirib. Fərid Ələkbərli 200-dən artıq elmi və elmi kütləvi əsəri, o cümlədən Azərbaycan, Rus, İngilis, Alman və İtalyan dillərində 23 elmi və elmi kütləvi monografiya və kitabın müəllifidir. Məşhur kino rejissor, senarist və prodüser Francis Ford Coppola 1939-cu ildə Detroit tanıdım. Daha çox Xaç Atası trilogiyasının və Vietnam müharibəsi haqqında Apokalipsis Bugün filminin rejissoru kimi tanınır. 6 qat Oscar laureatıdır. Həmçinin prodüser kimi kino sənayesinin inkişafına verdiyi tövbəyə görə bu mükafatı layiq gördü. 1972-ci ildə Maria Puzo'nun eyni adlı roman əsasında lentə aldığı Xaç Atası bütün dövrlərin ən yaxşı filmləri arasında yer alıb. Məşhur aktyor Jackie Chan 1954-cü ildə Hong Kong'da doğulub. Aktyorun komediya janrına döyüş netləri daha çox uğur qazanır. O, filmlərin senarisini, hətta musiqisini də özü yazır, kinolarına quruluş verirdi. Jackie Chan, riskli fəndləri özü ifa etdiyindən dəfələrlə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu səbəbdən də aktyorun adı sığorta şirkətləri tərəfindən qara siyahıya salınıb. Əksər şirkətlər onunla sığorta müqaviləsi bağlamaqdan imtina edib. Yeni Zelandiya əsilli Avstraliya və ABŞ kino aktyoru, rejissor, 3 nominasiya üzrə Oscar mükafatı laureatı Russell Crowe Wellingtonda doğulub. 80-ci illərin ortalarında o, Rusle Rosk musiqi kollektivində çıxış edib. Sonra özünün yeni roman anti-rock qrupunu yaradı. Kinoda Gladiator, Öz Adamı, Dənizlərin Sahibi Yeryüzünün Kənarında, Yumaya Gedən Qatar, Ağıl Oyunları, Rədd Edilmişlər və Knockdown kimi filmlərlə tanınıb. 2000-ci ildə Gladiator filmində sərkərdə Maximus roluna görə Oscar mükafatı qazanıb.